Mənim canım gözüm, qapılma hissə. Dərd də, xəstəlik də yoldaşdır bizə. Dərd azar nədir ki, kəfarətimiz? Dərd çəkib yuyuruq günahları biz. Dərd sənə verilib kəfarət üçün. Bütün suçlarını yuyur büsbütün. İnan, baş yastığa yetdiyi zaman insan təmizlənir günahlarından. Hər kəs az da, çox da batır günaha. Günahsız insanlar seyrəkdir daha. Xəstəlik gedəcək, sağalacaqsan. Bütün günahlardan pak olacaqsan. Xəstəlik gedəcək, sağalacaqsan, bütün günahlardan pak olacaqsan.